1970-ci ildə Qaradağ rayonu Xoca Həsən yolunun yaxınlığında yerləşən bu qəbristanlıqda müsəlmanlarla yanaşı müxtəlif millətlərin nümayəndələri, Rus və Yahudilər dəfn olunub. Lakin məzarlığın bir hissəsi şəhidlərimiz üçün ayrılıb. Burada 18 nəfər vətən müharibəsinin qəhrəmanları uyuyur. Sahəsi 318 hektar olan ərazi Bakıda ən böyük məzarlıqlardan biridir. Ümumşəhər adlanan qəbristanlığın şəhidlər üçün ayrılan hissəsi ən müasir formada qurulacaq. Artıq layihə hazırdır. Layihə olaraq məzarlar abadlaşdırılır, yer abadlaşdırılır, təmir bərpa işləri tezliklə başa çatacaqdır və tam müasir şəhidə xiyabanı kimi vətəndaşlarımızın istifadəsinə veriləcəkdir. Təmizliyə, saxlanılmasına, suvarılmasına hər bir şərait yaradılacaqdır ziyarətçilərin axını üçün. Ziyarət olunması üçün əlimizdən gələn əsirgəməyəcək. Şəhidə xiyabanı yazısı kompleksin baş tərəfində olacaq və oradan yoldan gələn üçün görünəcək ki, bura şəhidlər xiyabanıdır ki, hamı üçün əziz bir yer olacaq. Xiyabanda təmir bərpa işləri sürətlə aparılır. Az bir müddətdən sonra istifadəyə veriləcək. Şəhidlər xiyabanında memorial kompleksi yaradılacaq. Məlumat üçün onu da bildirək ki, burada vətən müharibəsində canlarından keçən qəhrəmanlarımızla yanaşı 2020-ci il Tovuz döyüşlərində şəhid olan oğullarımız da dəfn olunub. Sosial şəbəkələrdə Qaradağ rayonunda yerləşən bu müqəddəs ziyarətgahın şəhidlərin adına uyğun olmadığı, gözdən uzaq yerdə salınması ilə bağlı iddialar səsləndirilsə də, ilahiyyatçı Hacı Surxay Məmmədli bildirdi ki, bu fikirlər dinə ziddir və heç bir dini əsası da yoxdur. Bəzi insanlar elə bir məsələ qaldırırlar, iddia edirlər ki, mənim oğlum haqq və ədalət yolunda şəhid olub, vətən yolunda şəhid olub, mən istəyirəm ki, öz kəndimdə, öz yaxınlarımın yanında, öz doğmalarımın yanında dəfn edim. Əlbəttə, bu fikir azad fikirdir, hər bir insan bunu edə bilər. Amma o ki, qaldı bəzi insanlar ki, iddia edirlər ki, yox, şəhidlərin xüsusi bir yeri olmalıdır. Xüsusi yer bir daha qeyd edirəm, Allah yanındadır. Şəhidlərin məqamı Allah yanında olduğuna görə, onlar üçün məkan önəmli deyil. Yəni, məkanın harada olması önəmli deyil. Ən önəmlisi Allah yanında mərtəbəsinin ali olmasıdır. Əsas odur ki, Qaradağda uyuyan Qarabağ fatihləri hər birimizin qəlbindədir. Adları dastana dönən bütün şəhidlərimizin uyuduğu hər qarış torpaq məkanından və yerindən asılı olmayaraq bizim üçün müqəddəsdir. Çünki torpağı da, məkanı da müqəddəs edən şəhidlərdir.